Bugün her iki gözümde mirvarı su ile bağlı olarak çoluğu əmələ gəlmiş pasiyentimizdə unikal bir əməliyyat həyata keçirəcək. Və bu əməliyyatdan sonra Nəfisə xalanın gözündə görmə gözləyirik. Nəfisə xala hər iki gözündəki görməsini itirəndən sonra bizə müraciət etdi. Yəni, mirvarı suyusu xeyli ağırlaşdıqdan sonra. Heç bir pasiyentimizə bu qədər gözləməyi tövsiyə etmirik. İndi Nəfisə xalanın özündən dinləyək. Çox salih həkim, göz həkimlərində olmuşam. Mənə heç kimlə eləmədi. Axırda mənə dedilər ki, Gülşən həkimin yanına gedin. Çox sağ olsun, Gülşən həkimin yanına gəlmişik. İndi bir saatdən sonra mənim əməliyyatım başlayacaq, mən dünya işığı görəcəm. Uğurlu əməliyyatım keçəcək, Allah canını sağ eləsin. Öpürəm onun əllərinə, qurban olaram ona. Allah ona kömək olsun, Allah mənə də şəfa versin. Amin. Gözlərim safsim görmürdü. Gülşən xanım mənə məsləhət görürlər, onun yanına gəldim. Çox sağ olsun, əlləri var olsun. Dünən mənim əməliyyat eləyindən sonra çox qəşəng əməliyyatı keçdi. Evə gedəndən sonra yoldaşımı da gördüm, balalarımı da gördüm, indi təmiz görürəm. Allah onun canını salamat eləsin. Çox sağ olsun, onun əllərinə öpürəm. Allah ona kömək olsun. Dünən Nəfisə xanımın vəziyyəti ilə yaxından tanış olduq. Hər iki gözündə körlük olan Nəfisə xanımın əməliyyatını dünən icra etdik. Sağ gözündə icra etdiyimiz əməliyyatdan sonra çox uğurlu nəticə aldıq. Nəfisə xanım bugün görür. Və inşallah bir həftədən sonra digər gözünü əməliyyat edəcəyik. Və eyni şəkildə uğurlu nəticə əldə etməyi planlaşdırırıq. Sizlərdən xahişim, Nəfisə xanım kimi mirvarı su diaqnozunuz qoyulduğu zaman nəticəni bu qədər ağırlaşdırmayın. Və vaxtında həkimə müraciət edin ki, uğurlu nəticə almaq şansımız daha yüksək olsun.